Ya Allah, hər kəsi salamlayıram. Ünvanımız Məhəmmədlidir. Məhəmmədlidə əsas yola, marşrut xəttinə çox yaxın ərazidə yerləşən 3 otaqlı, kupçalı, həyəti geniş evdən sizi tanış etməyə gəlmişəm. Sənəd torpağın da, evin də kupçası var. İpotekaya tam yararlıdır. 3 otaq, bir mətbəx, koridor, hamam ayaq yolu və səliqəli geniş balkondan ibarətdir. Qiymətini də istəyirəm elə ilk öncədən qeyd edim. Yəni çox gözəl rəqəmə də satışa çıxır inşallah. Qiymət 76 min manatdan satışdadır dostlar. 76 min manatdan. Real alıcıya da endirim olacaq. Koridor sistemindən daxil oluruq. Burada sağda evin işıqlı, geniş qonaq otağıdır. Solda da evin mətbəxidir. Mətbəxdən balkona çıxış da var. Evin ailə otağı, yəni yataq otağı geniş. Bu gördüyünüzdə növbəti yataq otağı. Hamam ayaq yolu, ayaq yolu, yəni sanitar qovşağı. Dostlar, qiymət 76 min, sənəd, kupça, əlaqə nömrəmdə səhifəmdə qeyd olunub. Fikir ciddiliyi varsa mənimlə əlaqə saxlayın.